Ermənistanın yüksək dövlət rəsmilərinə Qarabağa getmək qadağan edildi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videoları dislike edir. Deməli belə lazımdır. Bunun üçün siyasi qərar qəbul edilib. Bu cür addım atmaq zəruridir. Başqa heç nə axtarmayın, hər şey yaxşıdır. Konkret az erməni mətbuatına istinadən xəbər verir ki, bu sözləri yerli jurnalistlərə açıqlamasında Ərazi İdarə Etmə və İnfrastruktur Naziri Vaq Xaçatryan deyib. Jurnalistlər Ermənistanın yüksək səviyyəli dövlət nümayəndələrinin niyə qondarma artsaxın yaradılmasının 30-cu il dönümü münasibəti ilə oranı ziyarət etmədiklərini, Paşinyanın isə belə bir vaxtda məzuniyyətə getdiyini soruşublar. Xaçatryan isə bundan böyük bir problem düzəltməyə gərək olmadığını vurğulayıb. Ermənistan hakimiyyəti bugünlə əlaqədar tədbirləri belə keçirmək qərarına gəldi. Heç bir problem yoxdur. Bundan böyük problem yaratmayın. Erməni nazir fikirlərini tamamlayıb. Bu sülh məramları Qarabağdan getməlidir Stepan Danielyandan şok açıqlama. Erməni politoloq Stepan Danielyana görə Azərbaycanın indi bir neçə hədəfi var. Hürriyet az erməni mətbuatına istinadən xəbər verir ki, Danielyan bu fikirləri yerli saytlara verdiyi açıqlamasında səsləndirib. Azərbaycan anklavlar və yollar məsələsini həll etməyə çalışır. İkincisi, ərazi bütövlüyünün tanınması tələbini irəli sürür. Türkiyə isə tarixi problemlərin münasibətlər kontekstində müzakirə edilməməsinin tərəfdarıdır. Burada söhbət erməni soyqırımının tanınmasından gedir. Azərbaycan və Türkiyə hər şeyi əldə etmək istəyir, Danielyan vurğulayıb. Rusiya vasitəçilik funksiyasına malik olduğundan açıq şəkildə Ermənistan-Azərbaycan arasında debata girmək istəmir. Daxili müzakirələrdə isə Rusiyanın öz marağı var. Çünki Ermənistan Qarabağı Azərbaycanın bir hissəsi kimi tanısa, o zaman ruslar orada nə etməlidir sualı yaranacaq. Əlbəttə ki, belə halda ruslar getməlidirlər, çünki Azərbaycan sülh məramların statusunu tanımayıb erməni politoloq bildirib. Stepan Danielyana görə növbəti sual ortaya çıxa bilər. Bütün bunların fonunda Rusiya Cənubi Qafqazda nə edir? Türkiyənin Orta Asiyada türk dilli ölkələrin konfederasiyası məsələsini təbliğ edəcəyini nəzərə alsaq, Rusiya nə etməlidir? Lakin suallar açıq qalır. Anladığım qədərilə Rusiya indi Azərbaycanla konfliktə girməməyə çalışır. Bu və ya digər formada vaxt qazanmaq istəyir. Ancaq tez ya geç bu toqquşma baş verməlidir. Çünki maraqlar 180 dərəcə toqquşur deyə Danielyan fikirlərini tamamlayıb. Vəziyyət dəyişdi, Rusiya Azərbaycanın şərtlərini qəbul etdi. Lavrov Mirzoyan görüşündə diqqət çəkən əsas məqamlar birgə mətbuat konfransında Rusiya Xarici İşlər Nazirliyi başçısının erməni diversantlarla bağlı açıqlaması və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərinin dəfələrlə Qarabağın statusu məsələsini qaldırmasına baxmayaraq Lavrovun bir dəfə də olsun status məsələsinə toxunmaması idi. Konkret az xəbər verir ki, bunu Moskvada yaşayan siyasi ekspert Fərid Əkbərov deyib. O bildirib ki, rəsmi Moskva yaxşı başa düşür ki, Azərbaycan güc yolu ilə özü torpaqlarını işğaldan azad edib və Qarabağın status məsələsini bir dəfəlik gündəmdən çıxarıb. Rusiya Xarici İşlər Nazirliyi başçısı erməni tərəfinin uzun müddəti ki, daim gündəmdə saxlamağa çalışdığı Azərbaycanda saxlanılan erməni diversantların geri qaytarılması Azərbaycanın güya. 10 noyabr üç tərəfli bəyanatının əsirlərin dəyişdirilməsi ilə bağlı 8-ci bəndini yerinə yetirməməsi ilə bağlı erməni media nümayəndəsinin sualına cavabı ilə erməni tərəfində soyuq duş effekti yaratmış oldu. Lavrov əgər dəqiq olsaq, 9 noyabr bəyanatında qeyd olunan hərbi əsirlər həmin vaxta qədər əsir götürülənlərdir. Azərbaycandakı erməni hərbçilər isə 9 noyabr bəyanatından sonra noyabrın sonunda saxlanılıblar, deməklə Paşinyanın parlamentdən Xarici İşlər Nazirliyinə transfer etdiyi Ararat Mirzoyanın Azərbaycanı qeyri-konstruktivlikdə ittiham etməsi iddialarına cavab vermiş oldu. Bu cavabda Rusiyanın baş diplomatının dəqiqliyə istinad etməsi isə artıq Moskvanın da forpostu olduğu İrəvanın qeyri-konstruktiv siyasətindən bezdiyi anlamına gəlir. Fikrimcə, Rusiya açıq aydın Ermənistana demiş oldu ki, 9 noyabr üç tərəfli bəyanatı imzalanandan sonra əsir düşən ermənilər hərbi əsir deyillər və buna görə məsuliyyəti Moskva deyil, məhz İrəvan özü daşıyır. Lavrovun bu bəyanatında ən diqqət çəkən məqam isə hərbi əsirlərlə bağlı son qərar bizdən asılı deyil deməsi idi. Rusiya Xarici Siyasət İdarəsinin rəhbəri Azərbaycan tərəfinə heç bir şərt olmadan həmin erməni vətəndaşlarını azad etməklə bağlı çağırış etdiklərini, lakin son qərarın rəsmi Bakının verəcəyi qərardan asılı olduğunu söyləyib. Rusiya faktiki olaraq Ermənistana anlaşma təklif edir, əgər həmin diversantları geri almaq istəyirsinizsə, onda Azərbaycana qarşılığında nəsə təklif etməlisiniz. Bu mövzunun Moskvanı bezidir deyə açıq aydın görünür. Hər gün Rusiya Xarici İşlər Nazirliyinin qarşısında ermənilər hərbi əsirləri azad et şüarı ilə təknəfərlik etiraz aksiyası keçirirlər. Ötən ilin dekabrından bu günə kimi hər gün təknəfərlik etiraz aksiyası davam edir. Bununla belə mətbuat konfransında Lavrov minalanmış ərazilərin xəritəsi məsələsinə ötəri toxunsa da birinci Qarabağ müharibəsində itkin düşən azərbaycanlılardan danışmadı. Burada təəccüblü nəsə bir şey yoxdur. Birgə mətbuat konfransı Rusiya-Ermənistan Xarici İşlər Nazirlərinin idi.
Lavrov azərbaycanlı həmkarı ilə görüşmürdü ki, həmin tədbirdə o sual səslənsin və ya o mövzuya toxunulmaq şansı olsun. Lavrov Mirozyan görüşünün ikinci mühüm məqamı isə Ermənistan Xarici İşlər Nazirliyi başçısının həm iki tərəfi görüşdə, həm də birgə mətbuat konfransında mövcud olmayan Dağlıq Qarabağın statusu məsələsini dəfələrlə qaldırmasına baxmayaraq Rusiya Xarici İşlər Nazirliyi başçısının bir dəfə də olsun bu məsələyə toxunmaması idi. Buna qədər dəfələrlə Rusiya rəsmiləri tərəfindən Qarabağın statusu ilə bağlı bəyanatların şahidi olmuşuq. Bu dəfə isə Lavrov bir dəfə də olsun status məsələsinə toxunmadı. Bu o deməkdir ki, artıq şimal qonşumuz regionda Azərbaycanın yeni şərtlər yaratdığının fərqindədir. Rəsmi Moskva yaxşı başa düşür ki, Azərbaycan güc yolu ilə özü torpaqlarını işğaldan azad edib və Qarabağın status məsələsini bir dəfəlik gündəmdən çıxarıb. Lavrov Mirzoyan görüşünün bizim üçün vacib olan üçüncü məqamı isə Rusiyanın baş diplomatının ATƏT-in Minsk qrupunun fəaliyyətinin bərpa olunması ilə bağlı suala cavabı idi. Lavrov bildirdi ki, heç nəyi bərpa etmək lazım deyil, imzalanmış 9 noyabr və 11 yanvar razılaşmalarının icrasını həyata keçirmək lazımdır. Bu isə o deməkdir ki, Minsk qrupunun həmsədirləri ilə bağlı Rusiya və Azərbaycanın mövqeyi tamamilə üst-üstə düşür. Rusiya Minsk qrupu həmsədirlərinin siyasi cəhətdən fəaliyyətinin bərpa etmək istəmir. Moskva da Bakı kimi hesab edir ki, həmsədirlərin fəaliyyəti ancaq humanitar formada bərpa oluna bilər. Rusiya bununla da ABŞ və Fransanı Qarabağ ətrafındakı proseslərdən uzaqda tutmağa çalışır. Büyük qeyri-müəyyənliklə üzüyəyi Koçaryan Qarabağda qalan ermənilərə yalvarır. Qondarma rejimin qeyd etdiyi müstəqillik günü ilə bağlı Ermənistanın sabiq prezidentləri hərbi canilər Robert Koçaryan və Serj Sarkisyan Qarabağda yaşayan ermənilərə müraciət ünvanlayırlar. Aspolitika Info Ermənistan mətbuatına istinadla xəbər verir ki, yenə erməni xalqının qəhrəmanlığından, müstəqillik savaşından və s.ə. dəm vuran hərbi canilər 44 günlük müharibədəki məğlubiyyətə görə hazır ki, hökuməti ittiham ediblər. Sarkisyan deyib ki, Ermənistan bu müharibədə qalib gələ bilərdi, lakin hakimiyyətin fərasətsizliyi, bacarıqsızlığı və erməni milli maraqlarını satması onları acı məğlubiyyətlə üz-üzə qoydu. Koçaryan isə Qarabağ ermənilərinə müraciət edərək onları yaşadıqları yerləri tərk etməməyə çağırıb. 44 günlük müharibədə artsaq olduqca ağır itkilər verdi və hazırda böyük qeyri-müəyyənliklə üz-üzə qalıb. Onun dövlətçiliyinin saxlanmasının yeganə yolu sizin öz torpaqlarınızda yaşamaq iradənizdir. Göründüyü kimi, əli günahsız azərbaycanlıların eləcə də öz xalqının qanına batan Koçaryan hələ də Qarabağda qalan ermənilərə yaşadıqları əraziləri tərk etməmək üçün az qalı yalvarıb. Hər zaman Moskvanın qulbeçəsi olan bu cani yaxşı anlayır ki, regionda gərginlik ocağının saxlanması və Rus sülh məramlılarının orada qalması üçün ermənilərin Qarabağdakı əraziləri tərk etməməsi həyata əhəmiyyət kəsb edir. Lakin nədənsə erməniləri hər cür əziyyətə, həyati təhlükəyə, yoxsulluğa, Rus köləliyinə qatlamaq bahasına da olsa Qarabağdan çıxmamağa çağıran Koçaryanın həm özü, həm də yaxın qohum əqrəbası Qarabağ klanına aid olmalarına baxmayaraq, orada yaşamaqdansa İrəvanda kef çəkməyi üstün tutublar.